Sizə kira ilə bağlı belə bir 2 mərtəbəli villa çəkirəm. Tam tamına 6 sotun içində. Bu cür şəraitli villamız elə bir qiymətə verilir ki, aylığı çox münasib bir qiymətə. Bu cür böyük şəkildə burada belə navesi. Bu cür villamızın qiymətinə gəldikdə günü bu cür villada qalmaq 250 manat son. Aylıq əgər istəyən üçün olarsa 6000 manatı gözdən çıxartmalıdır. O da 3 aylığıdır. Kim istəyərsə tələssin. Buzovna Vişnovka yolunda Ayda Parka yaxın. Axşamı da çıxıb parkda gedib dincəlmək üçün gözəl yeri var. Yaşıllığı, sakitliyi özünüz də həqiqətən göz qabağında görürsünüz ki, bu cür sakit gözəl yerdə bağımız çıxıb kiraya. Çöl hissədə də sanuzeri var. Ev dolu vəziyyətdədir. Daxil oluruq evimizin içərisinə. Yəni villada hər bir şey nəzərə alınmışdır. İsti poldur, koridoru geniş. Və qoxunasına daxil olduqda bu cür geniş qoxunasıdır. Hər bir şeyi olmaqla, xaladelniki, paltaryanı, tovkasına kimi var. Yayda isti olarsa kondisioneri də var. Bu gözəl villamız gündəlikdə yenə deyirəm verilir. Zalımızı sizə bu hissədən də göstərim. Birinci mərtəbədə aşağı hissədə bir otağı aşağıda yerləşir. Hər otaqlarda da kondisioneri var. Gəlir sizə sanuzerini göstərim. Qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbədən də daxil oluruq demək bir-bir otaqlara. Yuxarı hissədə cür böyük şəkildə otağıdır. Bu otağında da yenə kondisioneri var. İkinci yataq otağımızı sizə göstərirəm. Yəni bax, maşallah işıqlığı da göz qabağındadır. Nə cür işıqlı otaqdır. Bu hissədə də demək üçüncü yataq otağımızdır. Üçüncü yataq otağında da həmi bu hissədə qardırobudur. Burada da sanuzeridir. Və çöldə koridorunda böyük şəkildə də burada da sanuzeri var. 4 yataq otağı bir zaldan ibarətdir. İdman eləmək üçün bax bu cür belə aparat burada var idi qaçmaq üçün. Bu villada hər bir şey düşünülmüşdür. Kim istəyərsə bizimlə əlaqə saxlasın. Nömrəmiz aşağıda qeyd olunubdur.